Qaz qarışığı verilir. Azot və oksigen qarışıqda maddələri mol payı 20%, bir də 80%. Bizdən qarışığın orta molyar kütləsini soruşur. Orta molyar kütlənin düsturu var idi. Mol payı ilə və ya həcm payı ilə olan. M orta bərabərdir M1 fi 1 üstəgəl M2 fi 2 fi 1 üstəgəl fi 2. O da bərabərdir. Azot 28 vurulsun 20 üstəgəl 32 vurulsun 80 bölünsün 100. Buradan hər tərəfi 20'ye buradan ixtisar etsəm 4. Burada 5. Oradan da 28 üstəgəl 32'ni də 4'ə vuranda 128 bölünsün 5. O da bərabərdir 6. 156 bölünsün 5. O da eləyir 31,2. Cavabımız